Alo. Salam. Sizə Yasamal rayon icra hakimiyyətindən zəng edirik. 65 yaşdan yuxarı tənha yaşayan vətəndaşlara evlərində sosial xidmətlər göstəririk. Qızım, apteka da gedə bilərsiniz. Bizim yerimizə siz alacaqsınız, qızım. Əlbəttə. Sizin evdən çıxmağınıza ehtiyac yoxdur. Nə lazımdırsa biz alarıq. Dayı, narahat olmayın. Hər şey alaram sizin üçün. Allah bəşəriyyətimizi qorur. Bazardan təzə göyərtə ala bilərsənmi mənə? Alaram. Mümkünsə küçənin sonunda isti təndir çörəyi var. Ondan da ala bilərsənmi? Alaram, dayı. Səbr elə Azərbaycan. Millətimizin sağlam gələcəyi üçün bütün qüvvəmizlə işləməyə davam edəcəyik. Biz evdə qalırıq. Siz də evdə qalın.